İranda parlament və ekspertlər şurasına seçkilər keçirilir. İran seçki qərargahının məlumatına görə səs vermə 10 saat davam edəcək, lakin lazım olarsa bu müddət uzadılacaq. Ölkədə 60 milyona yaxın vətəndaşın səs vermə hüququ var. İranda ekspertlər şurasına seçkilər hər 8 ildən bir keçirilir. Bu il Konstitusiyanın keşikçilər şurası hər bir namizədin lazımi şərtlərə cavab verib vermədiyini müəyyən etmək üçün 500-dən çox müraciətə baxıb və yalnız 144 ərizəçinin iştirak İştirakına icazə verib. Parlament seçkilərində isə 14.912 namizədin iştirakına icazə verilib. Beləliklə, parlamentdə bir yer uğrunda 51 nəfər mübarizə aparır. Ölkə üzrə 190 minə yaxın hərbçi və hüquq mühafizə orqanlarının əməkdaşı seçki təhlükəsizliyi tədbirlərinə cəlb olunub.